Rusiya sülh məramlıları keçmiş Əsgəran rayonuna humanitar yardım çatdırıblar. Kanal 13 Axaraz istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Adyal, çarpayı, yataq dəsti, qaz plitəsi və digər məişət əşyalarından ibarət olan humanitar yardım hazırda Xocalı rayonunun inzibatı ərazisinə daxil olan Pircəmal kəndində məskunlaşdırılan 15 çoxuşaqlı ailəyə və burada yerləşdirilən erməni qaçqınlara verilib. Həmçinin onlara tibbi xidmət də göstərildiyi vurğulanıb. Ötən həftə isə Rusiya sülh məramlıları yalnız Xan kəndində 1 ton humanitar yardım paylayıb. Xatırladaq ki, Pircəmal 1992-ci ildə işğal olunub, hazırda Rusiya sülh məramlılarının məsuliyyət zonasındadır.